Azərbaycanın müstəqillik tarixinin canlı şahidi, tanınmış jurnalist Mir Şahin 1992-ci ildə Naxçıvan Ali Məclisinin sədri, Ulu Öndər Heydər Əliyevə qarşı təşkil edilən çevriliş cəhdi barədə danışıb. Oktyabr ayının 24-ünə 1917-ci ilin köhnə təqvimi ilə proletar inqilabının qıpqırmızı yubileyinə 75 yaşına Azərbaycan Xalq Cəbhəsi hakimiyyətinin özünə məxsus hədiyyəsinin qutusunu açıb ağardacağıq. Tarixi faktların yer aldığı Bir çevrilişin tarixçəsi adlı sənədli film həmin dövrün gərgin siyasi hadisələrini və dövlətçiliyimizin sınağa çəkildiyi anları əks etdirir. 10 minlərlə insan Heydər Əliyevin müdafiəsi üçün buradadır. Naxçıvan cəmaatı dünyada demokratik seçki ilə, ürəklərinin səsi ilə seçərək Muxtar Respublikanın rəhbərliyinə gətirdiyi liderinin yolunda candan keçməyə belə hazırdılar. Bəs nə baş verirdi orada? Heydər Əliyevi kimdən və nədən qorumaq lazım idi? Filmdə Ulu Öndər Heydər Əliyevin qətiyyətli mövqeyi, xalqın ona olan inamı və Naxçıvanda dövlət idarəçiliyinin möhkəmlənməsi istiqamətində atılan mühüm addımlar ətraflı təqdim olunur. Heydər Əliyevi dəstəkləyirdi. Heydər Əliyevi belə deyirdi, Heydər Əliyev bizim günümüz olmasın. Heydər Əliyevi belə alqışlayırdılar da. Heydər Əliyev çıxır deyişə bayraq qoymuşlar. Bayrağın yanında xalqa minnətdarlıq eləyirdi. Belə eləyin. Demək olar ki, Naxçıvanda Heydər Əliyevin qorunmasında, cəmaatın istəyində, cəmaatın arxasında durmasında ən böyük birinci nümunə onda göstərildi. Ki, cəmaatın necə istəyir. Xalq gücü, xalqın Ulu Öndərə sonsuz ehtiram, böyük sevgi, dərin inam, əsl xilaskar kimi inam bu dövlət çevrilişinin cəhdini qarşılamağın birinci səbəbi. O böyük siyasətçi idi. Heydər Əliyevin böyük xarizması vardı. Heydər Əliyevi xalq həmişə sevibdi. Mir Şahinin müəllifi olduğu ekran işi təkcə sənədli film deyil, həm də tarixi dərs və yaddaş kitabı kimi dəyərləndirilir. Bir çevrilişin tarixçəsi tamaşaçını o illərin hadisələrinə qaytarır, Azərbaycanın dövlət müstəqilliyinin qorunması uğrunda göstərilən iradə və fədakarlığı bir daha nümayiş etdirir. Çevriliş cəhdi proseslərin mahiyyətini dəyişdi. Çevrilmə Heydər Əliyevi Naxçıvan Ali Məclisinin sədrindən AXC Müsavat kütlüyünün qarşısında böyük sevgi ilə silahlanmış əhali ilə birlikdə mərd və sərt danmağı bacarmış dünya Azərbaycanlılarının qəbul edəcəyi Ulu Öndərə çevirdi. Böyük Azərbaycan, yeni Azərbaycan yolu məhz buradan, bax bu binanın önündən Naxçıvan Muxtar Respublikasından başladı.